Bir gün molla tuttu məni söhbətə, dedi nəyə hey gedilsən heyətə, gəl məscidə sənə mənbər oxuyum, oradan səni düz aparım cənnətə. Dedim ki, mən məsciddə pir olmuşam, mən məsciddə qocalmışam, vəli ayrı eşqə əsir olmuşam. Düzü budur ki, sən deyən behişdi, baxıb xali görmüşəm, sir olmuşam. Saf deyirəm, ayrı zadı görmərəm, yar olmayan bağın gülün dərmərəm. 100 min sən məsciddə verəm behişdə, mən Hüseynin bir tükini vermərəm. Hüseynsiz, Hüseynsiz məscidin nə imtiyazı, Hüseynsiz məscid yəni hoqqabazı. Qərar olsa sən mihrabı tutarsan, mən Hüseynə sarı qıllam namazı. Allah Teala bizləri İmam Hüseyn əsgərlərindən qərar versin inşallah. Məclis möhtərəmdir. Allah mübarək eləsin, mübarək eləsin.